Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bugün sizə 17 sentyabr 2024-cü ilin astroloji proqnozlarını söyləyəcəm. Bugün gözəl gündür. Mars bizə güc verəcək, Jupiter pul verəcək, Venera sevgi verəcək, Merkuri zəkamızın doğru dürüst işlənməsinə zəmin yaradacaq və s. və ilaxır. Günəş də enerjiləndirəcək. Bax, belə bir təxminən biraz romantik başladım, biraz belə ədəbi formada ifadə elədim, amma doğrudan da bugün könülə görə, qəlbimizə görə Allah bizə verəcək sanki. Nə qədər kin, küdurətiniz varsa, o problemlərdə ilişib qalan beyninizin o qarmaqları varsa, hamısını yox edin, sıfırlayın, sanki hər şeyi yenidən başlayacaqsınız, möhkəm olun. Və sonuncu ruhumuzun şəfası verilişinə baxın, bazar günü efirə gedib, orada nə demək istədiyimi də axıra qədər baxıb tam anlayacaqsınız. Doğrudan da bugün elə bir möhtəşəm gündür. Kimin imkanı varsa, qabiliyyəti, təcrübəsi, praktikası nə qədər varsa, bir o qədər irəli düşəcək. Ona görə də elə bir gün öncədən paylaşdığım bu proqnozları eşidən kimi, ya Allah, sabah başlayıram deməklə hərəkətə keçə bilərsiniz. Bugün fərqli gündürdür. Doğrudan da göylərdən müsbət enerji gəlir. Təbii ki, ayrı-ayrı zodiak işarələrinin də fərdi proqnozlar var. Çünki heç də hamı ideal səviyyədə düşünmür. Kimsə xırda bir şeydə ilişib qalır. Yoldaşı çay gec gətirdiyinə görə belə dəhşətli dərəcədə əsəbləşir. İndi görün, bu həyatın qlobal problemlərlə rastlaşsa nə günə düşər. Yəni, belə adamlar da var, bütçələrin sırasında da elələri var, amma ona görə orta statistik bir xətt götürüb günün proqnozlarını adi gündəlik proqnozlar kimi sizə çatdırıram. Amma dediyim qlobal, böyük düşünən insanlar üçün, ali insanlar üçün girişdə əslində əsas proqnoz verdim. İndi də keçək sıravi proqnozlara. Qoç, məhəbbət və pul. Göy qübbəsi bugün sizə məhz bu iki sahədə uğurlar bəxş edəcək. Deməli, büdcənizi ağırlaşdırıb sevdiyiniz adamla maraqlı bir təqvim yaşaya bilərsiniz. Hər halda uğurlar deməkdən başqa çarəmiz yoxdur. Buğa bürcü. Ulduzlar bütün səlahiyyəti öz əlinizə verəcək. Odur ki, hər bir məsələdə obyektiv qərarlar qəbul etməli, mövcud şəraitə uyğun davranmalısınız. Ətrafınızda olanlara xoş münasibət göstərin. Əslində, gün ərzində bütün idarə etmə öz əlinizdədir. Da burada proqnoz veriləsi bir şey deyil. Öz ağlınızın məhsulu nədirsə, onu da görəcəksiniz. Pulla bağlı da diqqətli olmağı ulduzlar təvəqqi edir. Əkizlər bürcü. Sentyabrın bu gözəl təqvimində ulduzlar sizə daha çox istirahət vəd edir. Maraqlı sürprizlər, qonaqlıqlar yolunuzu gözləyir. Nahardan sonraki saatlarda ovqatınızı yüksəldən insanlarla rastlaşacaqsınız. Təxminən də deyim, 3-ün yarısından 8 də demək olar, axşam saat 8-ə qədər. Bax, maraqlı insanlarla rastlaşacaqsınız, ona görə qapanıb bir yerdə durmayın. Çıxın, cəmiyyətə çıxın, qələbəliyə çıxın, insanların olduğu məkanda var gəl eləyin, mütləq belə adamlarla rastlaşacaqsınız. Hətta görüşləri özünüz də təyin edə bilərsiniz. Xərçəng bürcü. Sizə güc verən gündür əslində bugün, amma gərginlik də paralel olduğu üçün tədbirli və ehtiyatlı olmağı da unutmamalısınız. Özünüzü istənilən təzyiq və təxribatdan qoruyun ki, siz bu aralar çox həssassız və ətrafınızda yaxşı və ya pis adam olduğunu dərhal hiss edəcəksiniz. Ona görə düşünürəm ki, bu barədə sizin bir probleminiz olmayacaq. Nəqliyyatda isə xüsusilə diqqətli olun. Şir bürcü. Hansısa qanqaraldan hadisə olacağını ağlınıza gətirməyin. Yəni, belə bir negativ hal bugün yoxdur. Girişdə zaten bu barədə geniş danışmışam. Şübhə ilə yanaşdığınız adamları isə ittiham etməyə tələsməyin. Bəzən gördüyümüz heç də həqiqət olmur, qəribə də olsa. Sizə hadisələri dərindən analiz etmək lazımdır. Nahar ərəfəsində iş təklifi alsanız imtina etməyin. Qız bürcü. Hiss olunur ki, hansısa məsələyə görə tərəddüd içində qalmışsınız. Əgər özünüz qərar çıxara bilmirsinizsə, etibar etdiyiniz insanlarla məsləhətləşin. Məncə, özünüz də qərar çıxara bilərsiniz, çünki aparıcı bürcsünüz indilərdə
hamıdan yaxşı həyatın günün nəbzini tuta bilirsiniz. Bütün göstəricilər nəticənin əla olacağını bildirir. Tərəzi bürcü. Bərbaşdan nəzərinizə çatdıraq ki, bugün uzaq səfərə çıxmağınız məsləhət deyil. Vaxtınızı ailənizə və ya müştərək fəaliyyət göstərdiyiniz dostlarınıza həsr edin, yaxud da onlarla birlikdə vaxt keçirin. Enerji yığmağınız üçün bunun əhəmiyyəti böyükdür. Əqrəb bürcü. Günün gedişatı nataraz olsa da, yəni enişli yoxuşlu olsa da, qazanmaq üçün əla imkanlarınız var. Bugün belə deyək ki, pul barədə daha aktiv gündür. Daxili sıxıntılarınızı, səhhətinizlə bağlı problemləri, eləcə də mövcud şəraitdən narazılığınızı məhz qazancınız yüngülləşdirə bilər. Pul çox dərdin dərmandır, yəqin ki, bunu da bilirsiniz. Oxatan bürcü. Bərbaşdan nəzərinizə çatdıraq ki, bu təqvim sizin üçün daha çox maraqlı görüş və təsadüflərlə yadda qalacaq. Bu görüşlər də necə deyərlər, yaralı planlarınızın reanimasiyadan çıxmasına stimul verəcək, şərait yaradacaq. Yəni elə bir görüşlərdir ki, artıq bəzi arzular var. Mən hər zaman qeyri-astroloji verilişlərdə, reportajlarda deyirəm. Bəzən elə hallar olur ki, deyirsən, gecikmişəm, hansısa bir planını, arzunu sanki dəfn eləmək istəyirsən. Amma bəzən həyat döngəsi elə bir məqama çatdırır ki, insanı görsən, o öldü bildiyin şeylər yenidən dirilir. Necə ki, Qarabağda bunun şahidi oldu. Xankəndi hara, bizim getməyimiz hara, Ağdərə, Hadrut, hələ Şuşan demirəm. Amma gördük ki, sən demə, sadə bir iş imiş. Sadəcə risk eləmək, güclü olmaq lazımdır. Bax, sizdə də belədir. Oğlaq bürcü. İlk öncə ailə sevgi münasibətlərini yaxşılaşdırın ki, ümumi gərginliyiniz, enerjinizdəki natarazılıq aradan qalxsın. Günün ikinci yarısında sürprizləriniz mümkündür. Şəxsi büdcənizi artırmaq ehtimalınız da var. Yaxın səfərə çıxmaq planınız olsa, yəni gecə qalmamaq şərti ilə səfərə çıxmaq, harasa qonaq getmək əla olar. Su tökən bürcü. Düşünülməmiş risklərdən uzaq olsanız, ulduzlar sizi incitməyəcək. Əksinə, günün sonuna qədər ovqatınızın xoş olması üçün canfəşanlıq göstərəcək. Hədəflərinizi bir daha götür-qoy edin. Axşam təzə xəbərlər də gözlənilir. Balıqlar bürcü. Dünənki ovqatınız bugün də davam edəcək. Ətrafınızda hər şey gözəl olacaq. Hətta maddi durumunuz icazə versə, imkan versə, səfər də etmək olar. Şəxsi işlərinizdə isə dönüş gözlənir. Bu artıq günün ikinci yarısıdır. Nəsə bir dönüş, ən azı bu barədə bir müjdə, bir anons, bir xəbər eşidəcəksiniz. Belə, dəyərli dostlar, məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi, canlı yayımlarımızı izləməyi, aylıq, illik proqnozlarımıza baxmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.